Yağları əritməyə kömək edər. Toxluq hissi yaradar. Axtarışlara görə, bir ayda sadəcə simit yeyən adamlar ilə sadəcə yumurta yeyən adamlar arasında yumurta yeyənlərin %34%-ində ciddi arıqlama görsənir. Daha güclü sümüklərə və dişlərə sahib olarsınız. D vitamini sümüklər üçün çox faydalıdır. Yumurtada çoxlu miqdarda D vitamininin olması onun nadir qidalardan biri idi. Enerji verən. Sadəcə bir yumurta günlük B2 vitamini ehtiyacınızın %15-ini verər və günlük aldığınız digər qidaları enerjiyi çevirməyə kömək edər. Stresi azaldar. Yumurtada bədən üçün xeyirli olan 9 amin turşu vardır ki, bu amin turşular stresi azaltmağa kömək edir. İmmuniteti gücləndirər. Yumurta bədənə selenium verər. Bu da immuniteti gücləndirməyə kömək edər. Protein verər. Yumurtada digər qidalardan daha çox protein vardır. Bu da günlük həyatınızda sizi tox qalmağınıza kömək edər.